Xəbər bıçağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Azərbaycanın JCOP29 sədrliyi Bakıda keçirilən BMT-nin İqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının yekunlarına dair bəyanat yayıb. Mətbuat az xəbər verir ki, bəyanatda JCOP29 sədrliyinin dilərində inkişaf etməkdə olan tərəf ölkələrin ehtiyaclarını və prioritetlərini nəzərə alaraq ədalətli və ambisiyalı yeni iqlim maliyyəsi məqsədini reallaşdırmağa çalışdığı vurğulanıb. Biz səhər erkən saatlarına qədər geniş və əhatəli məsləhətləşmələr apardıq. Biz bütün qruplara dünə yer yaydığımız mətbuat paketi ilə bağlı münasibət bildirmək üçün şərait yaratdıq və onların konstruktiv iştirakına görə onlara minnətdarlığımızı bildiririk. Bəslətləşmələr zamanı səsləndirilən rəyləri və dünənki qurultayda tərəflərin fikirlərinin nəzərə alaraq Bu gün yenilənmiş mətilləri dərrc etmişik. Bu mətnlər QOB 29 üçün balanslaşdırılmış və sadələşdirilmiş paket təşkil edir. QOB 29 sədrliyi tərəfləri bu mətni diqqətlə təhlil etməyə, qalan bir neçə variant üzərində konsensusa gəlməyə çağırır, deyə bəyanatda qeyd olunub. Həmçinin bildirilib ki, tərəflərin göstəricilərinin ilk təzahürü olaraq yeni kollektiv kəmiyyət məqsədi ilə bağlı qərarda tərəflərin hamısına 2035-ci ilə qədər bütün dövlət və özəl mənbələrdən QOB-la bağlı fəaliyyət üçün inkişaf etmə ito olan ölkələrə maliyyələştirməni ildə ən azı 1.3 trilyon AB dollarına çatdırmaq üçün birlikdə işləməyə dəvət yaralıb. Bu qərar özündə eyni zamanda inkişaf etmiş ölkələrin inkişaf etməkdə olan ölkələrə iklim fəaliyyəti üçün ildə 100 milyard AB dolları məbləğində vəsaitin birgə səfərbər edilməsi məqsədinin 2035-ci ilədə 250 milyard AB dollarına çatdırılması məqsədini ehtiva edir. Biz bir neçə həll olunmamış, lakin vacib məsələlə ilə bağlı yekun düzəlişləri kollektiv şəkildə razılaşdırmaq üçün tərəfləri birgə işləməyə davam edəcəyik. Biz mümkün daha yüksək ammissiyalı nəticəni əldə etmək üçün inklüziv və şəffaf şəkildə işləməyə davam edəcəyik deyə bəyanatda qeyd olunub.